Bugün Azərbaycan Prezidenti Cənab İlham Əliyevin doğum günüdür. İlham Əliyev 1961-ci ildə dekabrın 24-də Bakı şəhərində anadan olub. İlham Əliyev 1967-1977-ci illərdə Bakı şəhərindəki 6 saylı orta məktəbdə təhsil almışdır. 1977-ci ildə Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutuna daxil olmuşdur və bitirdikdən sonra institutun aspiranturasına qəbul edilmişdir. 1985-ci ildə dissertasiya müdafiə edərək tarix elmlər namizədi, elmi dərəcəsi almışdır. 1994-cü ildən 2003-cü ilin avqust ayına dək Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin vitse-prezidenti, daha sonra birinci vitse-prezident olmuşdur. 2003-cü ildə Azərbaycan Respublikasının baş naziri vəzifəsinə təyin edilmişdir. 2003-cü ilin oktyabrın 15-də Azərbaycan Respublikasının prezidenti seçilmişdir. Siz Azərbaycan ümumili lideri Heydər Əliyev ideyalarını və prinsiplərini həyata keçirərək Azərbaycan dövlətçiliyimizin möhkəmlənməsini uğurla davam etdirirsiniz. Sizin müdrikliyiniz, uzaqgörənliyiniz, dünya görüşünüz sayəsində bugün Azərbaycan Respublikası dinamik inkişaf edən bir dövlətdir. Sizin rəhbərliyiniz sayəsində işğal altında olan torpaqlarımız azad edilmişdir. Cənab Prezident, sizi Polad İnternet Televiziya kanalının kollektivi adından təbrik edirik. Sizə möhkəm can sağlığı, firavanlıq, ailə səadəti arzulayırıq. Qarabağ Azərbaycandır. Polad TV, Elnur Şükürov, Ülfanə Məlikova. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.